Uşaq futbolunun inkişafı ilə bağlı tədbirlər davam edir. Növbəti sujetimiz də bu barədədir. Azərbaycan Futbol Federasiyaları Asosiasiyası uşaq futbolunu inkişaf etdirmək üçün tədbirlərini davam etdirir. Futbol məhəllədən başlayır prinsipini əsas tutan qurum bu dəfə səyyar meydançanı Əhmədi ərazisində quraşdırıb. Afaya səyyar meydançanın quraşdırılması üçün müraciət edən məhəllə sakini fikirlərini bölüşüb. Gördüm ki, bu məhəllədə uşaqlar futbola daha həvəsi vardı. Mən də ki, Afaya federasiyaya müraciət elədim ki, burada stadion tiksinlər. Uşaqlar bəlkə də gələcəkdə burada Azərbaycan millisinə xeyri olan oyunçular oldu. Afa da məni təklifimi qəbul elədi, özü də gəldi, baxdı. Həqiqətən də burada uşaqlar futbol çox sevirlər. Meydança uşaqların bir uşağına səbəb olub. Onlar sevinclərini CBC Sportla bölüşüblər. Bu meydançadan xoşum gəldi. Afiyə təşəkkür edirəm. Mən Afiyə təşəkkür edirəm. Dostlarla gəlib burada futbol oynayacağım. Quraşdırılan meydança 2 həftə müddətində məhəllə sakinlərinin istifadəsində olacaq. Bu aksiya sentyabrın 21-nə dək davam edəcək.